Bugün keçirilən qəbul imtahanı zamanı bir nəfər nəzarətçi müəllimdə ağıllı saat aşkar olunub və həmin şəxs imtahan prosesindən xaric edilib. Bu barədə Dövlət İmtahan Mərkəzindən məlumat verilib. Məlumata görə bugün, yəni iyun ayının 7-sində 1-ci və 4-cü ixtisas qrupları üzrə ali məktəblərə qəbul imtahanı təşkil olunub. Dövlət İmtahan Mərkəzinin verdiyi ilkin məlumata görə 10 nəfər abituriyentdə mobil telefon aşkarlanıb və həmin şəxslər dərhal imtahan prosesindən kənarlaşdırılıblar. Eyni zamanda bir nəfər nəzarətçi müəllimdə ağıllı saat aşkar edilib və həmin şəxs imtahandan xaric olunub. Bütün bu faktlar hazırda araşdırılır. Dövlət İmtahan Mərkəzinin verdiyi məlumata görə sabahdan etibarən, yəni iyun ayının 8-dən etibarən imtahan protokolları və materialların emalına başlanılacaq. İmtahanın nəticələrinin 2 həftə ərzində açıqlanacağı gözlənilir.